Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Şuşa uğrunda gedən döyüşlərdə iştirak etmiş müsavatçı Mustafa Hacıbəylidir. Biz onunla 24 il əvvəl Şuşanın işğalının detallarından danışacağıq. Xoş gəlmişsiniz Mustafa bəy. Salam, təşəkkür edirəm dəvətinizə görə. Əvvəlcə soruşaq ki, dağın başında yerləşən bir şəhər, strateji əhəmiyyətli olan bir yüksəklik nədən işğal olundu, onu qoruya bilmədiniz? Şuşa şəhəri dediyiniz kimi həqiqətən dağın başındadır və strateji əhəmiyyətli bir yüksəklikdir. Amma Şuşa şəhərinin işğalı əslində mayın 8-dən xeyli əvvəl başlamışdı. Mayın 8-nə qədər Şuşa şəhəri demək olar ki, yarı mühasirə şəraitində idi. Şuşaya gedən bütün yollar bağlı idi. Yalnız Laçından Şuşaya gedən yol açıq idi ki, həmin yolu da ermənilər daşaltı tərəfdən vururdular. Ona görə bizim Şuşaya gedən maşınlarımız, texnikamız məcbur olurdu ki, gecəni gözləsin və gecə qaranlığında həmin maşınlar Laçın Şuşa yolu ilə Şuşaya gedirdilər. Şuşadan əvvəl bilirsiniz ki, daşaltı işğal olunmuşdur. Şuşadan əvvəl Malıbəyli, Xocalı işğal olunmuşdur. Şuşanın ətrafındakı yaxınlığındakı Şuşu kənd ermənilərin nəzarətində idi. Şuşadan daha yüksəklikdə olan Kirs dağı ermənilərin nəzarətində idi, yəni mayın 8-nə qədər. Yəni ətrafı tam mühasirə şəraitində idi. Və bir qədər də bir arxayınçılıq vardı ki, Şuşa alınmaz qaladır, ora dağın başıdır, ermənilər onu tuta bilməzlər. Bir qədər də arxayınçılıq vardı. Və bu arxayınçılıq kimdə idi? Bizim Azərbaycanda ümumiyyətlə ki, Şuşanı ala bilməzlər. Yəni məsələn bir xırda misal çəkim. Şuşada həm əskər sayı az idi, həm də Şuşanın yerli əhalisi də yəni çox da narahat deyildi ki, Şuşanı işğal edə bilərlər. Kimsə Bakıya gedirdi, qayıdırdı, fikirləşirdilər ki, Şuşada da indi ermənilər hücum eləyəcək, dəf eləyəcəyik. Bir müddət döyüşək, sonra gedək başqa işlərimizi görək, qayıdıq, yenə müqaviməti təşkil eləyəcəyik. Heç kimin ağlına gəlmirdi ki, bəlkə də bu mənim Şuşadan sonuncu çıxışım ola bilər. Biraz da arxayınçılıq vardı. Amma vəziyyət dediyim kimi əvvəlcədən planlaşdırılmışdı. Rusiyanın 366-cı polku Xan kəndində idi və Azərbaycanın o vaxtı resursları məhdud idi. Rus ordusunun da orada hərbi hissələri erməni tərəfindən iştirak eləyirdi. Ona görə belə demək ki, Şuşa hündür bir yerdə oranı almaq mümkün deyil, düzgün deyil. Bugün Şuşa ermənilərin əlindədir, amma nə qədər də yüksəklik olsa, biz mən şəxsən əminəm ki, biz də, bizim ordumuzda Şuşanı yenidən geri qaytara bilər. Müharibədə mümkün olmayan bir məsələ yoxdur. Yəni, müvafiq şərait olanda yüksəklikləri də almaq olur. Necə ki, mayın 8-də onlar aldılar. Bir daha deyirəm ki, Şuşadan daha yüksəkdə olan Kirs dağı ermənilərin nəzarətində idi. Şuşanın ətrafında olan kəndlərin əksəriyyəti ermənilərin nəzarətində idi. Şuşa yarı mühasirə şəraitinə əvvəlcədən düşmüşdü və həmin gündə Şuşanı işğal eləmək mümkün idi və işğal olundu. Rus ordusunun da köməyi ilə erməni hərbi birləşmələri Şuşanı işğal elədilər. Belə iddialar var ki, Şuşa həm də xəyanətin qurbanıdır. Siz bir döyüşçü olaraq nəyi hiss eləmişdiniz? Mən bir Azərbaycanlı olaraq inanmıram ki, kimsə bu Qarabağ mövzusunda, torpaq mövzusunda xəyanət eləyə, kimsə ermənilərə bilərəkdən işləyə. Amma özümün şahidi olduğum məsələ olub ki, biraz təcrübəsizlik vardı, biraz intizamsızlıq vardı, biraz da qorxu vardı. Yəni, açığı qorxu olmağı çox təbii bir hissdir. Psixoloji durum da həmin ərəfədə bizim xeyrimizə deyildi. Yəni, ondan əvvəl ermənilər daşaltını işğal eləmişdilər bizim xeyli igidlərimiz şəhid olmuşdu. Sonra Xocalıda o dəhşətli hadisələr törənmişdi. Yəni, psixoloji üstünlük də ermənilərin tərəfindəydi və mən müəyyən adamların döyüşə girməkdən çəkindiyinin, qorxduğunun şahid olmuşam, hətta orada olan insanların. Amma xəyanət olduğunu nə görməmişik, kimdənsə eşidəndə də buna inanmamışıq. Yəni, şəxsən mən inanmıram ki, kimsə xəyanət eləyə və düşürülmüş şəkildə hansısa addımlar ata və yaxud hansısa addımlardan vaz keçək ki, Şuşa işğal olunsun. Yəni, belə bir şeyə mən inanmıram. Siz sıravi döyüşçüydünüz o zaman, amma bizdən fərqli olaraq hadisələrin içində idiniz. Həmin dövrdə ölkədə siyasi vəziyyət, siyasi proseslər necə idi? Nəyi görürdünüz, nəyi müşahidə edirdiniz? Cəbhə bölgəsindəki durumdan ölkədəki vəziyyət müharibə aparan ölkədə çox asılı olur. Əgər müqayisə aparsaq, bugün məsələn bizim ordumuz bir-iki kəndi, bir-iki yüksəkliyi azad edib və bizim ordumuzun o kiçicik uğuru belə Ermənistanda o daxili gərginliyə səbəb olubdur.
Ermənistanda mitinglər başlayıb, Ermənistanda etirazlar başlayıb. Həm hakimiyyətin içində, həm hakimiyyətlə müxalifət arasında müəyyən gərginliklər yaşanıb. O dövrdə də ölkədəki vəziyyətə təbii ki, təsir eləyirdi. Yəni, cəbhə bölgəsindəki durum ölkədəki vəziyyətə də təsir eləyirdi. Ən pisi isə odur ki, faktı ki, Mütəllibov hakimiyyəti müqaviməti təşkil eləməmişdi. Orada döyüşənlərin də əksəriyyəti könüllü olaraq döyüşən insanlar idi. Mən özüm Ramiz Qəmbərovun rəhbərlik etdiyi Şuşa Özünü Müdafiə Batalyonunun əsgəri olmuşam. Ramiz Qəmbərov Xalq Cəbhəsinin Şuşa rayon şöbəsinin sədri idi. Yəni bu siyasi partiyaların, siyasi təşkilatların könüllü mübarizəsinin ümidinə qalmışdı torpaqlarımızın müdafiəsi. Yəni dövlətin ordusu çox zəif idi. Ordunun müqavimət imkanları çox məhdud idi. Dediyim kimi, Xan kəndində 366-cı Rusiya alayı vardı. Həmin 366-cı Rusiya alayının böyük deməli siyasi silah arsenalı vardı. Onların çoxlu zirehli maşınları vardı, tankları vardı, BMP-ləri vardı. Amma buna müqavimət göstərmək üçün Azərbaycan ordusunun imkanları çox məhdud idi. Elə həmin dövrdə təhlilçilər, həmin dövrləri təhlil edənlər bildirirlər ki, Azərbaycan əsgəri azlıqda qalmışdı və o kömək gözləyirdi. Həmin kömək gəlmədi. İddialar doğrudurmu? Mən özüm gördüyümü deyəcəm. Deməli, Elbrus Orucov briqada komandiri təyin olunduqdan sonra orada bir hərbi baxış keçirtmişdilər. Strayvoy smotr deyirlər bunlar rusca. Sıra baxışı, belə deyək. Baxış keçirtmişdilər və məlum olmuşdu ki, Şuşada cəmi 700 nəfər silahlı əsgər var. Yəni Şuşa. Amma 2000-dən çox əsgərin olduğu bildirilir. Yəni, hətta halda polis birləşmələrinin gəldiyi bildirilir. Yəni o cür iddialar var. Ola bilər ki, o siyahlar tutulub, insanlar müəyyən dövrdə orada olublar, müəyyən dövrdə olmayıblar, amma Şuşanın getməsinə bir neçə gün qalmış keçirilən Strayvoy Smotr'da, yəni o sıra baxışında məlum olmuşdu ki, Şuşada cəmi 700 əsgər var. Səhv eləmirəmsə, mayın 5-də keçirilmişdi həmin tədbir. Bu da Elbrus Orucovun təşəbbüsü ilə olmuşdu. Müəyyən cəhdlər oldu ki, bu könüllülərin daha belə deyək, intizamlı şəkildə deməli iştirak eləməsi üçün eyni zamanda müəyyən cəhdlər başlamışdı o istiqamətdə ki, məsələn, Ramiz Qəmbərovun rəhbərlik elədiyi batalyonun tankı topu yox idi. Amma buna baxmayaraq, Ramiz Qəmbərov özü öz fədakarlığı sayəsində ona nail olmuşdu ki, Stepanakert Şuşa yolunda birinci postu onun batalyonu qoruyurdu. Yəni, ən təhlükəli postu. Baxmayaraq ki, ən az silahı olan bir batalyondur. Yəni, Ramiz Qəmbərov özü fədakarlıq göstərərək o ən öndəki, ən təhlükəli postu özü götürmüşdü. Və belə cəhdlər vardı. Yəqin ki, o məsələ Şuşa işğal olunması həll olunacaqdı ki, daha çox silahı olan batalyonlar ön cəhbədə olsun, ön səngərlərdə olsun, nisbətən az silahlanmış batalyonlar şəhərin içindəki məsələləri, şəhərin içindəki mövqələri qorusun. Yəni, belə təşəbbüslər vardı. Xüsusi bir açığı o vaxtı bir vətənpərvərlik hissi vardı əsgərlərdə. Şuşadakı əsgərlərdə həqiqətən ciddi bir ruh yüksəkliyini də mütləq qeyd eləməliyəm. Yadımdadır ki, bizim batalyon haqqında deyiləndə ki, sizin batalyon birinci postdan çıxarılacaq, arxa posta keçiriləcək, əsgərlərin çoxu bundan narazı idilər. Deyirdilər ki, biz gedib şəhərdə patrol olmaq istəmirik. Biz düşmənlə qabaq-qabağa birinci posta döyüşmək istəyirik. Hətta bəzi əsgərlərimiz deyirdi ki, əgər bizi bu postdan çıxartmağa məcbur eləsələr, biz heç Şuşaya qayıtmayacaq, biz Stepanakertə gedəcəyik. Yəni, belə iqid övladlarımız vardı, amma eyni zamanda onu da nəzərə almaq lazımdır ki, ordudursa burada bir intizam olmalıdır. O intizamın yaradılmasına da cəhdlər edilirdi, yəni o cəhdlər axıra çatmadı. Yəni, niyə nəticəsiz oldu? Vaxt çatmadı. Yəni, bizim ümumilikdə dərinə gedəndə müharibəyə hazırlığımız çox qısa müddətdə olubdu. Yəni, biz uzun müddət, yadınızdadırsa Mütəllibovun hakimiyyəti dövründə, ümumiyyətlə deyilirdi ki, milli ordu yaratmağa ehtiyac yoxdur, bizim qvardiyamız bəs eləyəcək ermənilərin qarşısında durmaq üçün. Amma həmin dövrdə Ermənistan ordu yaradırdı. Biz hələ erməni-Azərbaycan qardaşlığını təbliğ eləyəndə bizim hakimiyyətdəki bəzi şəxslər, ermənilər artıq səngərlər tikirdilər, zortlar tikirdilər, silahlanırdılar.
Rus ordusu ilə danışıb onların polklarını öz tərəfinə keçirirdilər. Yəni da biz gecikmişdik bu məsələdə. Bizim dediyim kimi Şuşanın işğalı mayın 8-də olmayıb. Şuşanın işğalına gedən yol, ondan əvvəlki torpaqlarımızın işğalına gedən yol 80-ci illərin sonundan başlayıb. Ki düşmən tərəf artıq tam gücü ilə müharibəyə hazırlaşırdı. Amma bizim tərəf hələ ümid eləyirdi ki, bəlkə də bu qardaşlıq münasibətlərini saxlamaq mümkün olacaq və yaxud hesab edirdi ki, ordu yaratmağa ehtiyac yoxdur, prezident qvardiyası kifayət eləyəcək ərazilərimizi qorumaq üçün. Yəni biz çox gec başlamışdıq və bizim müddətimiz çox az olmuşdu hazırlıq üçün və bizim hazırlıqsızlığımızı biz etiraf eləməliyik. Yəni mayın 8-də Şuşa işğal olunan gün qarşı tərəf bizdən həm sayca, yəni əskərlər baxımından, həm də silah-sursat təminatı baxımından çox hazırlıqlı idi. Mən sizə bir misal çəkim. Şuşada mənim gördüyüm cəmi 2 tank olub. 5-6 BMP vardı, onların da bəziləri xarab idi, yəni onları düzəldirdilər. 5-6 BMP olub, bir neçə BTR vardı. Bütün bunlar 366-cı polkun bir divizyonunda olan silah qədər idi, yəni zirehli texnika olaraq. Çox məhdud idi. Bizim batalyonun maddi təminatı daha da zəif idi, yəni çünki bu könüllülər batalyonu idi, bizə tank top verməmişdilər. Hətta hər əskərin bir avtomatı vardı, amma o bir avtomatın bir darağı vardı, yəni əksər əskərlərdə. Yəni avtomatın bir neçə darağı olması imkan yaradır ki, bir darağı qutaranda bunu çıxardıb, obursunu keçirib dərhal atəş açasan. Amma bizdə o da hətta avtomat daraqları belə məhdud saydaydı. Yəni biz çox zəif silahlanmışdıq və ermənilər bundan istifadə elədilər. Həmin dövrdə Laçın alayının buraxılması barədə də məlumatlar yayılır və bildirilir ki, Laçın alayının Şuşanın işğalından 8 gün əvvəl buraxılması Şuşanın müdafiəsini mümkünsüz elədi. Sizə Laçından kömək gəlmişdi mi? Laçın alayının buraxılması barədə mən eşitməmişəm açığı. Laçın söhbət Arif Paşayevin rəhbərlik elədiyi Laçın polkundan gedirsə, həmin polk çox intizamlı da bir polk idi və mən həmin polkda olmuşam Laçın polkunda. Orada çox güclü bir intizam da vardı, çox fədakar əskərlər də vardı. Onlar Laçının özü həmin vaxt həm Ermənistan tərəfindən, birbaşa Ermənistan tərəfindən hücuma məruz qalırdı. Ona görə o Laçın polkunun Laçını qoruması da çox vacib idi yəni. Amma mənlə bir yerdə döyüş xəttində Laçınlılar da olublar ki, onlar da hesab edirdilər ki, əgər Şuşa işğal olunarsa Laçını qorumaq mümkünsüz olacaq və yaxud çətin olacaq. Çünki iki tərəfdən mühasirəyə düşürdü. Bir tərəfdən Ermənistan, bir tərəfdən əgər Şuşaya qədər ermənilər gəlsələr. Mənim olduğum dəstədə Laçınlı igidlər də vardı, onların içində şəhid olanı da oldu. Mən birinin bir qəhrəmanlığını danışmaq istəyirəm. Deməli, Laçından Yaşar adlı bir oğlan vardı. O deyirdi ki, bizim bütün qohumlarımız artıq şəhid olub, kişi xeylağı olanlar, hamısı ölüblər. Ki, bir mən qalmışam, mənim uşaqların içində, qardaşların içində. Mən də gəlmişəm Şuşaya ona görə ki, Şuşa işğal olunsa Laçını da qorumaq mümkün olmayacaq. Həmin günü ermənilər bizə hücum eləyən zaman, yəni biz təxminən bir kilometr məsafədən atışma gedirdi həmin anda. O özü səngərdən çıxaraq düşmənin üstünə getmişdi və təxminən bir 500 metrəyə qədər ermənilərə yaxınlaşıb onları vurmuşdu. Sonra da sağ-salamat hətta gəlib öz səngərimizə də qayıda bilmişdi. Yəni bu döyüş deməli taktikasında belə məsələlər olur. Laçından həmin günü köməyin gətirilməsi üçün cəhdlər olduğu barədə eşitmişəm. Mən Şuşada mayın 8-də yaralandım və bizi hospitala apardılar. Yeri gəlmişkən deyim ki, biz aşağı Zapravka postunu qoruyurduq. 27 nəfər əskər oradaydı və o 27 nəfər əskərdən biz mühasirəyə düşdük. Biz mühasirəyə düşəndən sonra cəmi 3 nəfər sağ-salamat o mühasirədən çıxa bildi. Mənim sağ çıxmağımda bizim milli qəhrəmanımız Albert Agarunovun rolu olub. O, biz mühasirədə olan vaxtı tankla gəlib ora və biz onun tankında oradan çıxa bilmişik. O 5 nəfəri mühasirədən çıxartdı. O 5 nəfərdən də 2 nəfəri təzədən tankın üstündə vurdular və yalnız 3 nəfər sağ qaldıq. Deməli, Şuşanın... Mən hospitalda olandan sonra eşitmişəm ki, Laçından Şuşaya dəstək gətirmək üçün cəhdlər olub. Eşitdiyimə görə o vaxt Daxili İşlər Naziri olan
Tahir Əliyev həmin vaxtı Laçında olub və Elbrus Orucov ona müraciət eləyib ki, onun sərəncamında olan bu dəstələr Şuşaya köməyə gəlsin. Amma eşitdiyimə görə, yəni mən bunu dəqiqliyi ilə bilmirəm, eşitdiyimə görə Tahir Əliyev onu rədd eləmişdi. Eyni zamanda Laçının özündə də aydındır ki, müdafiə dəstələri olmalı idi və var idi. Əksinə, Şuşa işğal olunandan sonra, mən sonradan bildiyimə görə, Şuşadan sağ qalan əsgərlər Laçının müdafiəsində iştirak ediblər. Şuşadan sağ qalan əsgərlərin bir hissəsi Laçının müdafiəsində iştirak ediblər. Təəssüf ki, o yəni, müqavimətində bir xeyri olmayıb, Laçında işğal olundu. Mustafa bəy, aprelin 30-da müdafiə naziri, o vaxt ki, müdafiə naziri Rəhim Qaziyevin əmri ilə Laçın alayı ləğv olunub. Yəni, bu rəsmi sənədlərdir və təhlilçilər də bildirirlər ki, bu Şuşanın və Laçının getməsində mühüm rol oynayıb. Yəni, Şuşa və Laçın bir, müdafiəsiz qalıb. Sizcə, həmin torpaqların verilməsi, Şuşanın, aydınca da Laçının verilməsi müdafiə nazirinin yaxud dolayısına hökumətin istəyi ola bilərdimi? Düzü, mən həmin sizin dediyiniz əmr barədə məlumatsızam. Mən, məsələn, bilirəm ki, 93-cü ilin iyun ayında 30-dan artıq könüllü batalyonu ləğv edilmişdi. 93-cü ilin iyun ayında. O batalyonlar ləğv olunandan sonra Füzuli rayonu, Qubadlı, Cəbrayıl silsilə olaraq işğal olunmağa başladı. Amma Laçın polkunun ləğv olunması barədə məndə məlumat yoxdur. Həmçinin bildirilir ki, Xocalı işğal olunan zaman Şuşadan bizimkilərin yardımı olardısa, ən azı, məsələn, atəş açılardısa, Xocalıdan əhalinin bir qismini çıxarmaq olardı, soyqırım bir qədər geniş miqyas almazdı. Siz həmin vaxt Şuşada idiniz? Xocalı işğal olunan vaxt yox. Orada deyildiniz. Bəs bu hadisələr barədə hər hansı bilginiz varmı? Ümumiyyətlə, bu, əgər düşmən bir bölgəyə hücum eləyibdirsə, gərək digər mövqələrimizdən də düşmənə hücum ola ki, düşmən bütün diqqətini bir məqsədə, bir hədəfə yönəldə bilməsin. Bu, hərbidə çox adi qabul olunan bir məsələdir. Şuşaya işğal olunan gün Şuşada kömək gözləyirdilər. Əslində, Laçından daha çox Ağdamdan kömək gözləyirdilər. Bizim Aran Qarabağdan kömək gözləyirdilər. Yəni, o mənada ki, gözləyirdilər ki, düşmənin arxa cəhpəsi indi boşalıbdır. Stepanakertdən bizə tərəf hücuma keçiblər, Şuşaya tərəf. Ki, arxa tərəfdən əgər həmin vaxt düşmənə hücum təşkil olunsaydı, düşmən istər-istəməz geri çəkilməyə məcbur ola bilərdi. Yəni, öz mövqələrini qorumaq üçün, əvvəlki mövqələrini qorumaq üçün. Yadımdadır ki, mayın 7-sindən 8-inə keçən gecə səhərə qədər artilleri atəşinə məruz qoydular Şuşa şəhərini. Şuşa şəhərində demək olar ki, yanmayan bir ev qalmamışdı həmin gecə. Gecə saat təxminən 12-dən başlamışdı bu artilleriya hücumu və səhər saat 6-ya, 7-yə qədər hava işıqlaşına qədər hər halda davam eləmişdi və Şuşa şəhəri yanırdı. Həmin vaxt bizdən cavab atəşi açılırdı, amma yəni o qədər də böyük bir güclə, böyük bir kütləvi olaraq açılmırdı. Yadımdadır ki, səhərə yaxın bizdən qrad qurğusundan 40 mərmi buraxıldı. Biz baxırdıq, aşağı zapravka postundan o Stepanakert əlimizin içindəki kimi görsənir. Biz baxırdıq ki, görək bu hara düşəcək də bizim qradının atdığı mərmilər və həmin mərmilər görmədiyimiz bir yerə düşdü, bir təpənin arxasına düşdü. Dedilər ki, Ağdama tərəf atıblar o məqsədlə ki, oradan bizim qoşunumuz köməyə gəlsin. Yəni, bu kömək istəmək məqsədi ilə açılan bir atəş olub. Yəni, mən yenə deyirəm ki, ola bilər ki, o sözüm özü də tam dəqiq olmayıb, amma həmin vaxt ovqat buydu ki, biz Laçından daha çox, çünki Laçının özü çox çətin vəziyyətdə idi. Orada olan əsgərlərin, təcrübəli zabitlərin çoxu o barədə düşünürdülər ki, düşmən Şuşaya hücum eləyibdirsə, gərək Ağdam, Füzuli, digər istiqamətlərdən düşmənə tərəf hücum ola ki, düşmən geri çəkilməyə məcbur olsun, arxasından narahat olsun. Amma elə bir dəstək olmadı. Açıqda elə bir dəstək olmadı. Biz, deməli, biz 27 nəfərlə, məsələn, öz postumuzu deyirəm, biz 27 nəfərlə öz postumuzu saat 11-ə qədər qoruya bildik. Saat 11-də artıq 7 nəfərimiz ölmüşdü. Gün orta, səhər. Bəli, saat 11-ə qədər. 7 nəfərimiz ölmüşdü, bizim bir BTR gəlmişdi bizə başqa batalyondan kömək olaraq. Həmin BTR-i vurmuşdular, o BTR-in də ekipajı həlak olmuşdu.
Və dediyim kimi bizdə silah da çox zəif idi və zirehli maşını vurmaq üçün heç nəyimiz yox idi. Allahın bir qranatamiyyatı bizdə yox idi. Və üstümüzə BMP-lər də gəlirdi. Təxminən bir 300 nəfər erməninin də hücumuna məruz qalmışdıq. Və biz döyüşən zaman bizdən arxadakı Hind arxı postuna Şuşukənd tərəfdən hücum olmuşdu. Biz o tərəfdəki səngərimizdən də bizim postumuza dəstək verməyə çalışmışdıq atəşlə. Saat təxminən 11 radələrində deməli komandirimiz Cavad adlı komandirimiz vardı. Deməli Şuşalı idi özü. O müxtəlif səngərlərdə biz həmin posta mövqe tutmuşduq. O bizi səngərlərdən yığdı və 20 nəfərimizi Hindarxı postuna aparmaq qərarına gəldi. Dedi ki, biz onsuz da buranı qoruya bilmirik ki, həm silahımız, sursatımız azalıb, həm də artıq BMP üstümüzə gəlir. Bizim BMP-ni vurmağa heç nəyimiz yoxdur. Amma Hindarxı postunda top vardı. Ki, həm də gedək Hindarxı postuna da hücum ediblər, oranı möhkəmləndirək. Amma elə alınıb ki, biz mühasirədə olduğumuzdan heç xəbərimiz olmayıb. Biz bilməmişik ki, bizdən arxadakı postu artıq bizdən əvvəl tutublar. Şuşukənd tərəfdən, Böyürdən hücuma keçərək bizdən arxadakı postu tutmuşdular və biz o posta gəlib çatanda bir güllə yağışına məruz qaldıq. Və oradan cəmi dediyim kimi 5 nəfər sağ çıxmışdı, sonra da 2 nəfəri də həlak oldu, cəmi 3 nəfər oradan sağ çıxdı. Rabitə məsələləri də zəif idi. Gecə ATS-i vurmuşdular məsələn. O artilleriya hücumu vaxtı. Gecə ATS-i vurmuşdular və ona görə postlar arasında rabitə də yox idi. Biz telefonla əlaqə saxlayırdıq, həm qərargahla, həm başqa postlarla əlaqə telefon vasitəsilə idi. O vaxtı mobil telefonlar yox idi, o adi şəhər nömrələri ilə əlaqə saxlanılırdı. Amma gecə ATS-i ki, ermənilər vurmuşdular və biz tamamilə rabitəsiz qalmışdıq. Mən bir adıma gəlir ki, bizim postdan bir nəfər gənc uşağı göndərmişdilər şəhərə ki, bəs ermənilər hücum eləyib köməyə adam gətirsinlər. Yəni, da belə bir adam göndərmişdik. Da biz bilmədik ki, həmin adam da Allah bilir ki, bizdən arxadakı posta mühasirəyə ermənilərin əlinə keçib bəlkə də. Yəni, çətinliklərimiz çox idi. Dediyim kimi, həmin dövrdə müdafiə naziri harada idi? Məsələn, Şuşanın işğalı günü müdafiə nazirinin Rusiyada olduğu barədə iddialar var. Rusiyada olmayıb, amma hər halda Şuşaya gəlməmişdi və mən yaralı idim, hospitaldaydım. Yadımdadır ki, hamı danışırdı ki, İbrahim Qaziyev gəldi Şuşada nazir oldu. Şuşanın hesabına gəldi, burada yaralandı və nazir oldu. Amma Şuşaya düşmən hücum eləyən gün Şuşaya gəlmədi. Mənim bildiyimə görə həmin gün o Rusiyada yox, Yevlaqda olub. Güya Yevlaqdan nəsə müdafiə işləri təşkil eləməyə çalışıb, amma dediyim kimi biz hər hansı bir kömək görmədik nə bu tərəfdən, nə başqa tərəfdən və necə ki, əvvəldən elə yarım mühasirə şəraitində idi Şuşa, elə yarım mühasirə şəraitində də bizi elə bil ki, burada əzdilər. Və bir məsələni də demək istəyirəm, bu tarixlə bağlı, mayın 8-i əslində Şuşa işğal olunmayıbdır. Mayın 8-i döyüş başlayıb. Mayın 8-i axşama qədər Şuşa bizdə olub, hətta gecə də biz əskərlərimiz olub. Bizim Kosalarda, Kərkicahanda bəzi dəstələrimiz olub ki, onlar hətta mayın 9-u, 10-u, 11-i, 12-sinə qədər ermənilərlə vuruşublar. Düzdür, Şuşanın işğal olunması rəsmən elan olundu mayın 10-unda. Yəni, ona qədər yəni Şuşanın işğalı ilə bağlı heç bir nə Ermənistan tərəfdən, nə biz tərəfdən məlumat da yox idi. Orada 9 maya daha çox uyğun gəlir Şuşanın işğalı, 9 maya. Sadəcə bu qələbə günü ilə, faşizm üzərində qələbə günü ilə üst-üstə düşməsin deyə burada da bu tarix saxtalaşdırılıbdır. Yəni, mayın 8-i işğal olunmayıb Şuşa. Biz mayın 8-də hələ Şuşadaydıq. Mən özüm də mayın 8-də Şuşada olmuşam. Və mən yaralı kimi məni çıxardıblar. Məndən sonra da hətta dediyim kimi bir gün, iki gün, üç gün sonra belə Şuşanın ayrı-ayrı mövqələrində ermənilərlə döyüşən əskərlərimiz olub. Bu müqavimətin zəif olması ilə bağlı bəzən iradlar tutulur. Mən bir müqayisə üçün demək istəyirəm. Rusiya Ukraynaya hücum eləmişdi 2 il bundan əvvəl. Kırım demək olar ki, atışmasız işğal olundu. Və yaxud Donbas bölgəsində böyük-böyük şəhərlər, vilayətlər atışmasız işğal olundu. Mən Ukrayna xalqına böyük rəğbətim var, amma heç bir müqavimət demək olar ki, olmamışdı. O dövrdə ki, onlar işğala başlamışdı.
Bizdə müqavimət zəif olub deyə bilərik, amma bizdə müqavimət olmayıb, düşmən hara hücum eləyib oranı tutub, ki bizim o döyüşmək qabiliyyətimiz yoxdur, biz qorxaqıq deyiləsi bir məsələ yoxdur. Çünki istər Xocalının işğalında, istər Şuşanın işğalında, istər Laçının işğalında, istər ondan sonraki bizim işğal olunan ərazilərin hamısında yüzlərlə şəhid verilibdir. Ölkəmiz 10 minlərlə şəhid verilibdir və heç bir yeri düşmən asanlıqla almayıbdır. Yəni, qarşı tərəf də böyük itkilər veribdir. Bugün bizim bir şansımız yaranıbdır. Bütün... O barədə danışacaq, hə, o barədə danışacaq. Əksər təhlilçilər bildirirlər ki, o zaman 4-cü motatıcı briqadanın qərargahı Şuşada yerləşirdi. Məsələn, o briqadanın komandiri Elbrus Orucov hadisələr rəhbərlik və nəzarət etməlidir. Siz hər hansı bir nəzarət hiss eləmişdinizmi? Məsələn, Elbrus Orucov orada nəzarət yaratmağa cəhd eləyirdimi? Eləyirdi. Mən şəxsən şahid olmuşam ki, Elbrus Orucovun əleyhinə çox danışırlar, çox Çünki ona qarşı ittihamlar var. Çoxlu ittihamlar var, çoxusunu eşitmişəm və amma mən gördüklərimlə o ittihamlar üst üstə gəlmir. Mənim Elbrus Orucovla nə belə deyək əlaqəm yoxdur, nə münasibətim yoxdur. Amma görmüşəm ki, o cəhətlər eləyir. Sadəcə o da təzə gəlmişdi. Yəni, hələ təzə gəlmişdi, hələ möhkəmlənə bilməmişdi. Və biraz mənəmlik də vardı bu çevrələrdə və Elbrus Orucovun özünün əmrlərini belə icra eləmirdilər. Mən Şuşanın işğalı günü də görmüşəm və eşitmişəm ki, Elbrus Orucovun əmrlərini yerinə yetirməyən insanlar olub yəni həmin günüdə. Çünki o hələ möhkəmlənməmişdi, hələ nüfuz toplaya bilməmişdi, o yenicə təyin olunmuşdu. Hətta bəzi məlumatlara görə onu elə bir qurbanlıq insan kimi göndərmişdilər ora ki, ermənilər Şuşaya hücum eləyəcək, bunu da bir təzə adam göndərək ora ki, sonra da yıxarıq onun üstünə. Yəni, bax, belə bir versiyada eşitmişəm. Mən bir yekun olaraq bir haşiyə çıxmaq istəyirəm. Bugün gözəl bir imkan yaranıb torpaqlarımızı azad eləməsi üçün. Bu imkan ona görə yaranıbdır ki, Rusiya zəifləyib. Biz hər zaman ermənilərin arxasında Rusiyanın durduğunu görmüşük, bilmişik, duymuşuq. Döyüş bölgəsində, Səngərdə də bunu görmüşük. Bizim Rus xalqı ilə işimiz yoxdur, amma Kremlin bu bölgədəki siyasəti onları ermənilərdən müttəfiq bizdən düşmən vəziyyətinə gətiribdir. Bugün Rusiyanın zəiflədiyi bir məqamdır. Neftin qiyməti aşağı düşdüyü üçün, Rusiyada dərin bir böhran olduğu üçün, Rusiya özü Ukraynanı işğal etdikdən sonra beynəlxalq sanksiyalarla üzləşdiyi üçün Rusiya zəif bir duruma düşüb və Rusiyanın bu zəiflədiyi məqamda Azərbaycan öz torpaqlarını azad eləmək üçün yaranan şansdan istifadə eləməlidir. Birinci dəfə biz Qarabağı 1918-ci ildə cəmi bir həftə davam eləyən hərbi əməliyyatla azad eləmişik. 1918-ci ildə Qarabağda, Qubada, Bakıda ermənilərin və bolşeviklərin nəzarəti altında olub. Amma Nuru Paşanın dəstəsi və o vaxt yenicə yaranan milli ordumuzun dəstələrinin köməyi ilə bir həftənin ərzində biz Qarabağı azad eləmişik. O dövrdə biz Şuşanı da, Bakını da, Qubanı da işğaldan azad eləmişik. Çünki Çar Rusiyası yıxılmışdı, Bolşevik Rusiyası hələ möhkəmlənməmişdi, Rusiyanın zəif dövrü idi. O dövrdə biz Qarabağın müstəqilliyini, Qarabağın azadlığını təmin elədik. İkinci dəfə 91-ci ildə yenə də Sovet Rusiyası yıxılmışdı, amma hələ Yeltsin Rusiyası möhkəmlənməmişdi. Həmin dövrdə yenə Qarabağın üçdə birini demək olar ki, biz işğaldan azad eləmişdik və o proses gedirdi. Sonradan bu üçüncü şansdır. Bu üçüncü şansdır, çünki yenə də Rusiyanın zəifləməsi prosesi gedir bütün dünyada. Qarabağın azadlığının Rusiyadakı vəziyyətdən, Rusiyanın o məsələyə müdaxiləsindən asılı olduğunu birinci dəfədir mən demirəm, yəni bunu çoxları deyib. Rəhmətlik Vəfa Quluzadə də elə uzun müddət deyirdi ki, biz Qarabağı ancaq o vaxt işğaldan azad eləyə bilərik ki, Rusiya amili ortalıqda olmasın. İndi Rusiya amilinin zəiflədiyi dövrdür və biz bu fürsətdən istifadə eləyərək torpaqlarımızı azad eləməliyik. Soruşum ki, siz Şuşanı kimin əmri ilə, kimin tapşırığına tərk elədiniz? Məni yaralı kimi çıxardıblar. Briqada olaraq? Biz briqada olaraq biz elə bir əmr eşitməmişik. Yəni, başqa yaralı olmayan əskərlər də elə bir əmr eşitməyiblər. Mən şahidi olduğum bir epizodu danışım. Məni yaralı kimi çıxardırdılar. Təxminən axşam saat 4-5 radələri idi. Şuşada Fəxrəddin müəllim Spetsnaz adlı batalyonun komandiri idi. O orada, deməli, bu Şuşadan çıxan insanlardan silahları toplayırdı. Yanında bir belə ambar, avtomat vardı, o kim ki çıxırdı. Orada əslində yaralıları çıxardırdılar, amma mən görürdüm ki, yaralı olmayan adamlar da var ki, çıxırlar. Bu saat 8, ayın 8-də saat haradasa 4-5 radələri idi.
Belə bir əmr olmayıb, çıxın əmri olmayıbdır. Əksinə, mənim eşitdiyimə görə qalın, vuruşun, döyüşün əmrləri olubdur. Sadəcə onları əməl eləmək ya mümkün olmayıb, ya da ki, imkan olmayıb buna. Mən deyim ki, Şuşada ən qanlı döyüşlər olub, həm aşağı Zapravkada, yəni ən çox itki verdiyimiz yer, həm Şuşa türməsinin ətrafında, həm Tarsəxinin yanında. Bizim say seçmə igidlərimiz orada şəhid olublar. Bilirsiniz ki, Ramiz Qəmbərov hələ Şuşanın işğalına bir həftə qalmış şəhid olmuşdu. Mayın 30-unda artıq o çox ağır bir döyüş əməliyyatına az bir dəstəklə gedərək böyük fədakarlıq eləyib, əmri yerinə yetirib, düşməni mövqeyindən çıxardıb, amma özü ölmüşdü. Aprelin 30-unda. Aprelin 29-unda səhvləmirəmsə yaralanmışdı, ayın 30-u rəhmətlə getdi bir gün sonra. O komandir batalyonlardan biri. Digər komandir Tofiq Oğuz idi. Şuşanın müdafiəsi və xüsusən Tarsəxinin yanında gedən döyüşlərdə görünməmiş bir qəhrəmanlıq göstərmişdi və onun sonra heç cənazəsi də tapılmadı və o cənazəsi də döyüş meydanında qaldı. O orada həlak olmuşdu. Yəni çoxlu sayda insanlarımız görünməmiş bir fədakarlıq və qəhrəmanlıq göstəriblər orada. Albert Aqarunov haqqında mən bayaq bir epizod olaraq dedim ki, biz onun tankında çıxmışdıq. Albert Aqarunov bütün gecəni və səhəri ancaq düşmən mövqeyinin üstünə gedib, hücum eləyib, qayıdıb mərmiləri doldurur, yenə gedib hücum eləyir, yenə qayıdır mərmiləri doldurur. Ta ölənə qədər həmin günü, məsələn, düşmənə qarşı üz-üzə dayanan insanlardan biri olubdur. Yəni, çoxlu sayda bizim çox igid insanlarımız şəhid olublar və tarix bizə bağışlamaz və onların ruhu bizi bağışlamaz ki, əgər biz bindən sonra bu torpaqları azad eləmədən ermənilərinə barışsaq. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Şuşa uğrunda döyüşlərdə vuruşmuş müsavatçı Mustafa Hacıbəyli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.